Biz bəzən diktorları və aparıcıları qınayırıq, amma müğənnilər və aktyorlar qədər Azərbaycan dilini körləyən yoxdur. Bunu Azərbaycan Milli Elmlər Akademiyasının İctimai və Humanitar Elmlər Bölməsinin akademik katibi Kamal Abdullah Azərbaycan dilinin qloballaşma şəraitində zamanın tələblərinə uyğun istifadəsinə və ölkədə dilçiliyin inkişafına dair dövlət proqramının icrası ilə bağlı yaradılmış işçi qrupunun iclasında deyib. O bildirib ki, indi televiziya və radiolarda Azərbaycan dilinin normalarına riayət edilməsi ilə bağlı monitorinqlər aparılır. Monitorinqlərdən sonra televiziya və radiolarda çalışanlar üçün trening kursları da təşkil olunacaq. Dərslərdə iştirak etməyə gələn televiziya nümayəndələrini qarşılamağa intellektual cəhətdən hazır olmalısınız. Elə adamları o qruplara salmaq lazımdır ki, onlar ölkənin doğrudan da aparıcı alimləri olsunlar. İşçi qrupunun sədri müavini Həbib Zərbəliyev də televiziya və radiolarda aparılan monitorinqlərdən danışıb. O bildirib ki, indi televiziyalarda prezident seçkilərinə ciddi hazırlıq getdiyindən aparıcıların başı qarışıqdır. Seçkilər bitdikdən sonra dil pozuntularına yol verən aparıcılar üçün trening kurslarına start veriləcək. Kütləvi informasiya vasitələrində Azərbaycan dilinin normalarına riayət edilməsi ilə bağlı bizim monitorinqlər aparılır. Və bu monitorinqlər yəqin ki, bu ayın təxminən 20-sinə qədər davam edəcək. Ondan sonra nəticələr ümumiləşdirilib, tipik normaların pozulması halları müəyyənləşdirilir və onun əsasında da trening qruplarının fəaliyyəti başlayacaq. Bu ayın sonuna qədər ilk onluq bizə təqdim olunsun, yəni Radio və Televiziya Şurasının münasib bildiyi aparıcıların və diktorların bizə təqdim etsinlər və bizim monitoringin nəticələri əsasında onlarla treyninglər keçək. Qeyd edək ki, Azərbaycan Milli Elmlər Akademiyasının Dilçilik İnstitutunda qaynar xətt xidməti yaradılacaq. İstənilən şəxs zəng edərək küçələrdə olan yazılarda da dil qaydalarının pozulması ilə bağlı narazılıqlarını bildirə bilər. Leyla Abdullayeva, Vüsal Babayev, Yurt Xəbər.